Gördüyünüz bu daxmada 5 nəfərlik ailə yaşayır. Onlar soyuğun iliklərə işlədiyi bu aylarda daş divarlar arasında bir qarın çörəyə, bir dəst geyimə möhtacdır. Ailənin başçısı əlil olduğu üçün işləyə bilmir. Xanım isə orada-burada qəpik quruşa işləyərək ailəsini saxlamağa çalışır. Onlar dəfələrlə sosial yardım üçün müraciət etsələr də, müxtəlif bəhanələr gətirilərək onlara yardım edilməyib. İndi isə bu körpələrin lal baxışları bu mənzərəni görən hər kəsin ürəyini sızladır. Bu ailənin tək istəyi var. Kimsəyə möhtac olmadan öz isti ocaqlarında yaşamaq. Ümid edirik ki, aidiyyatı qurumlar tezliklə yardıma möhtac olmuş bu ailənin səsini eşidəcək. Bu otaqda bu ailə 3 uşaq saxlayır. Bu daş beton dükanda 3 uşaq saxlayır. Uşağın birində maddi imkansızlıqdan xanım anasına veribdi. Neçə yaşar uşağınızın xanım? 11 yaşı var. 11 yaşı var. 3 uşağınız var. 2 oğlandır, 1 kız. 2 kız, 1 oğlandır. 2 kız, 1 oğlandır. Yoldaşı da əlildir. Qılçası işləmir. Bəli. Qırılıqdır. Pensiya da almır. Yox. 3 qəbətli yoxdur. Yataq otağını çək bir xanımın bir ailə durumun vəziyyətini çək. Bax, belə bir şəraitdə yaşayır. Xanım, sosial yardımla bağlı müraciət eləmişsiniz. Nə deyiblər? Çox getmişəm. Dedilər, düşmürsən. Sınırsan qısımda görürsün. Yoldaşın nə bilim, adı iş yeri var. Yoldaşın əri, ailəsi sən, yoldaşın var. Mənalar. Belə bir çox sözə. Getdim, gəldim. Nəsə, o kişi düşmədi də vermədi. Bir hoqqa çıxatdılar mənəcə. Dedim, getdim, gəldim. Yoldaşın bu da var. Şikəst, özüm gedəm onun qapısında işləyirim. Pensiya dedim, bəs niyə vermədilər sağ? Get-gələ sağlı hələ. Həm də ki, ondan qabı mən gedib deyə o daşıqdan başqa yiyorum. Gəbə yiyordum indiyənə qədər. Uşaqlarımı qoyurdum kimsə qapısında hələ işləyirim. Ha. İndi o karantinə deyə çıxan bıram. Heç yerə gələmədim, gələ bilmirəm. Ha. İndi elə qalmışım. Yoldaşım gedib bizi bir dəmir yığırıb belə çox acınacaqlı. Şişələrdən dəmir yığırıb. Yoldaşım şikəs, belə yürüm, çəkirim. Çox həzzi. Qazınız yoxdur. Heç nə, heç nə. Çox həddsiz ərzə mən acınacaqlı vəziyyət yaşayıram. İşığı da qonşudan almışam. Qonşudan, bəli. İşıqdan qonşudan almışam bu da. Bax, yolduğunuz yeri biraz görürsünüz. Bəs bu kimin dükanıdır qalırsınız? Yox, qaynatam vaxtı xəyat sağında tikmişdi. Dükan açmaqda da gəldi biz yığıb ki, biz çöldə qalmaq üçün. Çöldə qalır demək olar ki. Bir evin içiydi. Yerdə betondur. Bəli, deyə baxa bilərsiniz. Bəs sosiala müraciət eləmişsiniz. Nə deyiblər xanım sizə? Sosial müzakirə eləmişəm, deyirlər, get adına aşıq keçir, adına çox hoqqa çıxartdılar, mən də get, yed daha getir, süründüm, gəldim, elə qaldım, düşmədim, daha dedilər, düşmü də mən də qaldım belə. Gəldi, olduğum yerə çəkdilər, iki təfəyə ömrüm, mən də gəldim, məni gördü, gitdi, söz demədi, getdi. Zavaq da vermədi. Heç də demədi, çıxdı, getdi. Gedib, gəldim, dedim, mənim üstümə rəqə etsin, düşmü sənə. Dedim, mən düşməsin, mən acınansa vəziyyətim, mən düşməsin, kimə düşsün sosial yardım. Dedilər, düşmür. Və çarəsizsiz. Çox çarəsizsiz. İşdən bağlı müraciət eləmişsiniz, bəs bu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri deyir, bizdə iş yerləri var, doludur. Yox, heç də, heç də. Demirlər, bizə gəliş deyir, sizə köməkli yerləyə yanaşır. Yox, siz müraciət eləmişsiniz ümumiyyətcə? Eləmişəm, nə olsun, deyirlər, düşmür sənə. İşlərlə, uşaqlar nə iş gəsən sənə gedir. Belə, çox acınacaq. Yoldaşınla kəbinizsiz tanım? Bəli, bəli. Kəbinizdədir. Heç nədən gəlim yox, heç bir şeydən çox acınacaqlı vəziyyət yaşayıram. Qabaq gedib onun qapısında danışqa yürüdü, heç sırfırdan bu körpə şaxlarla qoyurdum. İndi deyirlər ki, öz şantulla bir tərəfə gəlişdə. Mən hala söndüm bu körpə şaxlarla, yoldaşım şikəs, əli. Mən bu da acınacaqlı vəziyyətim. Çox xahiş edirəm ki, şahatlanır. Çox mən köməkli yeniyyəsiz, çox acınacaq vəziyyətliyəm. Xahiş edirəm sizdən, çox millət. Bəs dəmir yığmaqla necə dolanırsınız? Nə bilim, 5-10 manat belə, mən çörək bulur, uşağın pampesini o bu yardıma alır, verir, belə də. Çox deyə, taxta tutmayan kimsə verir mənə, köməkli eləməyəsə, o da yerinə qalır. Mən çox acınacaqlı vəziyyətim var, bu da xanımıza köməkli istəyirəm, biz köməkli istəyirəm. Birinci xanımıza köməkli istəyirəm ki, mənə köməkli eləsin, çox acınacaq vəziyyət yaşayıram. Xahiş edirəm mənə kömək eləsin millətimizə, xalqımıza. Allah ailə başı komandamızın canı sağ eləsin. Birinci xanımıza kömək olsun. Məni ki, köməkli eləsin mənə. Bu acınacaq vəziyyətdən məni çıxartsınlar. Allah xalqımızı qorusun. Bilirsiniz, problemlər hamısı eynidir. Mən dəfələrlə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə istər video müraciətlə, istər yazılı müraciət eləmişəm. İnsanları belə incitməyin, belə haqsızlıq etməyin. Mən bir daha xatırladıram, cənab Sahil Babayev, sizdən qabaq da o kürsüdə oturanlar vardı, Səlim Müslümov, Füzuli Ələkbərov, çox Allahsız idilər, çox imansız idilər, insanları incidirdilər, onlara müxtəlif bəhanələrlə o yardımı vermirdilər. Bilirəm, siz də
çalışırsınız ki Cənab Prezidentin karşısında mən bu kadar sosial yardımın karşısını aldım, insanları işle təmin elədim, yalandan da olsa en azından statistikanın elinizde olsun deyip, bax belə yetimlerin, belə imkansızların başını məcazi mənada kəsirsiniz. Çox biabırçılıqdır bu. İnanın ki bu uşaqların ahı, bax bax o balanı tək çək, bax o qoyununu qoyub durdurlar uşağın ahı geci tezi sizi tutacaq. Bunu siz inanın, mən buna şübhə etmirəm və görəcəksiniz. Bugün bu bala yaxşı yiyə bilmirsə, içə bilmirsə, bugün bu bala bu boyutda böyük yeraltı yer üstü sərvəti olan bir ölkədə soyuq daşların arasında gecə üşü-üşü yatırsa, təbii ki bir gün buna bir şəraiti yaradanları bu şan ahı tutacaqdır. Buna əmin olun. Və inanıram ki, mənim bu çəkilişimdən sonra Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi adı olub, özü olmayan, insanlara heç bir dəstək göstərməyən bir nazirlik vicdanı oyanacaq və belə insanlara kömək edəcək.